Çoban yastığı çayı, Yatızdırır, qəhvə, yatızdırmır, ilıq süd, yatızdırır, enerji içkisi, yatızdırmır, qara çay, yatızdırmır, kefir, yatızdırır, lavanda çayı, yatızdırır, ayran, yatızdırır, kola, yatızdırmır, alkoqol, yatızdırmır. Əgər sən də hansı içki növün içməyindən asılı olmayaraq yenə də qətiyyən yuxuya gedə bilmirsənsə, mənə diqqətlə qulaq as. Çünki sənə bir əczaçı kimi tövsiyəm var. Yaxınlaş aptekə, melatosan damla əldə elə. Bu melatosan damla dərman deyil, qida əlavəsidir və dilinin altına ya üstünə ya da adi suya damızdırmağın kifayətdir ki, qısa zaman ərzində səni yuxuya aparsın. Ən üstün cəhəti bilirsən nədir? Qətiyyən asılılıq yaratmır, tez təsir göstərir və asan istifadə olunur. Ölkənin bütün apteklərində də əl çatandır. Olmasa da əczaçılarımızdan xahiş edin, sifariş edib gətirsinlər. Bu cür faydalı videoların davamı üçün takip etməyi, ekranı qızartmağı və bu videoda şərh bölümündə bizlərlə fikirlərinizi bölüşməyi unutmayın.